Buyur həya dər nəmanə əhkam şəriətin icrasında a gedib utandım ey, filanın xətmi var idi cunub gedib oturub məscidin içində otduğu yer ona lənət oğub utandım xəcalətçəm deyən filanı mən gələ bilmərəm də yoldaşım üzvurdu getdim içəri rəhmətli oğul sən Allahın əzabını özünə alıbsan utandım filana ağ adam filana ağ qiyamətdə sənə səhab çıxan deyə bəzətdə utanmağın mənisi yoxdur Utanmağın mənisi yoxdur bəzi yerdə. Üz xahı maqamında. A, davə elib, sən günahsən deyildi belə bu. Çox gül gedirəm qabağa ha deyəm günah məndədir. Utanıram. A, onlardan bilsin, elmi qeybi var. Gələk gedib ona desən, a günah məndədir. Məni bağışla. Üz xahidə utanmağın mənisi yoxdur. Günah səndədir al boynuva getdin anağa. Mən günah eləmişəm. Neçə şeydir günahı bağışlandıran biri də iqrar be günahdır gedib tərəvədəs ona günah məndədir məni bağışla tərəfdə deyər əyib eləməs rizayat veririm niyə ranəndəli toranandacı vurur qaçır tərəfin cənazəsini qoyur da sonra tapanda da ona rizaiyyətlik vermirlər deyər bu namərcilik elədi günahını almadı boynuna gedir deyər hə günah məndədir bu çıxdı mənim qabağıma deyər günahalı boynuva müqəssir sən deyə mən müqəssirəm allah məqamində də gər müqəssir sən deyə mən müqəssirəm gəydi şücbran elə Pisli elibsən, məni 10 il xanə xarab elibsən. Qəyyət işləvi yerbiyidir lan da. Adam var görsən, hə 10 ilmindən qabaq sənə 5 milyon verəcəm vardı. Bu da 5 milyonun. İndi 5 milyona püfəhtə vermirlər. Nə edirəm zənim 5 milyonu 10 ilmindən qabaq 5 milyona Şindabatda bir dənə bağ verirdilər. Keç bir dənə bağ al ver tərəfədinə məni həlal elə. Həlal eləməyin yolu odur. Həlal eləməyin yolu odur ki, mən öləndə mərdümü doldurasan məcidə 20 dənə boynu yoğunu qoysan məscidin qapısına. Amirzə elam elə, dədəm də halal eləsinlər. Mən mallada, məndə, xudada şöcə baxmasa paçat verməzlər ki. Mərdəmdə, məndə xuda nəli bu dünyadan üzülüb də halal eləyin, halal eləməzdə bir səlavatla nişan verin. Niyə halal eləsinlər? Niyə millətini övün yığıb, niyə müftü halala heç də halal eləməzdə. Orda digərəllərə rəhmət eləsin. Cizir öndə deyə niyə halal eləyirəm? Yaxşı mənim pulumu ver. O tərəf xeyr şərə getməzdirdi kəttə. Vurdımının dədəsi öldü. Kəttə riş səfid mənişidi, dair riş səvid saları idi. Ağşəkən nə təsmin tutsaydı o idi. Tərəmin dədəsi öldü, dedilər mına qoyub qəşəhbi biz dərs verək ba. Bu ki gəlib heç işə qoşulmur, biz bunun bir halını tutaq ondan sonra. Dedilə neyniyə? Dedilə gedib şirkət eləyəcək. Mən dədəsin xətmində abquş verirdilər. Münü doğuracağıq abquşdun. Qaşığımızı verməyəcəyik. O başdan ki, ağ səkkäl ya Allah çahdı, xamı dursun ayağa. Qalsın munun xərci xarab olsun. Bir də bilsin ki, kəftə adam cəmə qoşulur. Getdilər abquşları doğradılar tərəfdən də gəldilər xəbər verdilər sahibi xətmə dedilər eş bilirsən mərdum bu qazanı yeməyəcəhlər dedirdan bilirsən dedi bunlar təsmim tutubla ab quşdu doğrayıb duralar ayağa 4-5 belə canlı başlı oğulu vardı, hərəsi 120 kilo, tam əzulu hərəsi nəlinə yağçı bir albalı ağacı verdi. Dedi, durarsız küçələrin başında. "Əgər mərdum bu abqışdı yedilər, Allah dedələrinə rəhmətləsin, işimiz yoxdur. Vay o gündən bu qəzanı yeməyibduralar ay ağa. Tay baxmasınız ağ şək qələ, qələ vurun qoyun bulan eni boyun bassın." Mərdim qafil az həmə cavib xəbər. Qazanı doğradılar, o başdan ağ səqqal dedi: "Ya Allah! Amodur dularayaca. Bular çıxanı vurdular. Birin küçüyənin bu başında vurdular, dığırranır. Birin o başında bulara bir kötək kəsdilər. Elək əhli məhəlis dağıldı. Davadan sonra görərsən, o vırmayanlar vuranlardan pis öz şücaətindən deyər. Mən elə vurdum, çün görən yoxdu ki, yalandan qaçılmış oyam bu yanda davadan sonra hər kəs özündən çox tərifləsə bil ki davada vırmayıb o yalandan deyir. Bu da bir əlamət. Davadan sonra danışırlar. Biri dedi: "Dədə, bu beçərə qoca kişiyə bi yavaş vurdum. Yığıldı, durdu, qaça day duranmadı, bir də yığıld yerə." Oğlanların biri dedi: "Dədə, xuda vəşli birinə bi yavaş vurdum, döşcəli dedi, Allah qəbul eləsi."